Koronavirus pandemiyasının ciddi ziyan vurduğu sahələrdən biri də futboldur təbii ki və böyük vəsaitlərin dövr etdiyi idmanın şahı 2 aydır sevənləri üçün əl çatmaz oldu. Klublar, federasiyalar və futbol qurumları arzuolunmaz fasiləyə son qoymaq və hazırkı vəziyyətdən çıxış yolu ilə bağlı müzakirələr aparsalar da hələ də heç bir nəticəyə nail ola bilməyiblər. Gördən odur ki, gözəgörünməz düşmən futbolda ciddi dəyişikliklərə səbəb olacaq. FIFA-nın konfederasiyalar bütün turnirlərin bərpası ilə bağlı müxtəlif variantları müzakirə edəndir. Bunlardan biri də milli çempionatların vahid formatda yaz pay sistemi ilə keçirilməsidir. Buna qədər isə Avropada milli çempionatlar mayda başa çatmalı idi. Ancaq hazırda bu mümkün deyil. Hətta çempionatların və kubok yarışlarının yayda belə yekunlaşması çətin görünür. Bu səbəbdən FIFA bir müddət futbol mövsümünün vaxtında dəyişdirilməsi ilə bağlı qərar verməyə hazırlaşır. Bu istəyi UEFA da dəstəkləyir. Hər iki sistemdə çıxış edən Şahin Diniyev də futbol oyunlarının yaz payı sistemə keçirilməsinin tərəfdarıdır. Təcrübəli mütəxəssis bu sistemin bir çox ölkədə tətbiq edildiyini, Azərbaycanın bu səbəbdən heç bir problem yaşamayacağını bildirdi. Diniyevin fikrincə ölkəmizdə hər iki sistemlə futbol matchlərinin keçirilməsi mümkündür. Məna gəlir ki, bu gün o şərait Azərbaycan da həm payız yast sistemində, həm də yaz payız sistemə oynamaq üçün Azərbaycan dünyada ölkələrdən biridir. Futbol havası olan ə, yaz payız sistem ona daha yaxındı. Niyə görə? Martda çempionatı başlayıb dekabrın ortalarında axırına yaxın qurtarmaq, məna gəlir ki, bu üçün bütün ölkələrdə şərait var. Azərbaycanda yayda isti hava şəraiti hökm sürür. Bu baxımdan futbolçular ciddi çətinliklərlə üzləşə bilər. Ancaq Şahin Diniyev isti havanın mövsümün yeni sistemlə keçirilməsinə mane olmadığını deyir. Havaların daha isti keçdiyi iyunda mövsümə 1 aylıq fasilə vermək olar. Mart, aprel, may, iyun ay oynadıqdan sonra artıq deyə 1-ci dövrə başla çatdıqdan sonra 1-ci, 2-ci dövr arasında 1 ay iyu istirahət mütləq və vacibdir. Yəni bu olunan şeydir. İyunu bıraxsaq, avqusta yenidən başlaya, başlayıb 2-ci dövrünü oynayaq olar. Yeni sistem milli çempionatların keçirilməsinə problem yaratmasa belə, FIFA və UEFA-nın işini çətinləşdirəcək. Çünki dünya və Avropa çempionatları 4 ildən bir yay aylarında baş tutur. Mövsümün gedişində futbolçuların belə ağır yüklü turnirlərdə çıxışı onlara əlavə problemlər yarada bilər. Diniyev qurumların ixtiyarında 2 variantın olduğunu düşünür. 4 ildən bir keçirilən Avropa Dünya Çempionatı finalları həvəqdə başlasın. Orda 1 ay yay ayı iyul ayı olur vaxoq dekabrda sezonun axırında dekabrda da hər bir ölkədə bunu keçirmək bir vəzifə çətin olacaq. Mənim burda iyul və dekabr ayında onu keçirmək şansı qalır. UEFA mayın 15-də bu məsələ ilə bağlı quruma üzv olan ölkələrin futbol federasiyalarına tövsiyə məktubu göndərməyi planlaşdırır.